dostlar yaxınıza, düzülür çıraq-çıraq, ulduzları çağırır axşam görüşlərinə, axşam görüşlərinə. Hər könüldə bir bahar, gəlsin dostlar, tanışlar. Axşam görüşləri. Axşam görüşləri. Gəlsinlər əli quşlar, axşam görüşlərinə. Gəlsinlər əli quşlar, axşam görüşlərinə. Axşam görüşlərinə. Mikrofon önündə verilişin müəllifi Rafael Hüseynov. Axşamınız xeyir, hörmətli dinləyicilər. Bugünkü verilişimizi böyük Azərbaycan şairi Rəsul Rzanın xatirəsinə həsr edirik. –21-ci əsr Rəsul Rzasız gəldi. Amma o çox istəyirdi ki, bu təzə əsri görsün. Yalnız arzulamırdı. Bu əsrə çatmağa özünü haqlı bilirdi. Deyirdi ki, heç olmazsa yeni əsrin bircə gününü yaşayım, sonra dünyadan gedim. Bu arzusu Lentin yaddaşında əbədiləşən səsində də qalıb. Sadəcə arzulamır, taleyə iddiası var. Deyir ki, mən 21-ci əsri necə görməyə bilərəm? Ömrü boyu dilində və qələmində olan, bəzən kiminsə xoşuna gəlib, kiminsə döşünə yatmayan, amma əksərən həqiqət olan çox fikirləri kimi Rəsul Rzanın yeni əsrə, vaxtın təzə sərhəddinə çatmaq niyyətində də onun şəxsiyyəti və yaradıcılığının iki vacib həqiqəti döyünür. Yeni əsri, təzə minili görməyə Rəsul Rzanın əlbəttə ki, haqqı vardı və haqqının olmasını özü də yaxşı bilirdi. Çünki təzə əsri, yeni zamanı, hər halda dünənkindən biraz yaxşı, biraz irəli getmiş olan, hər halda Azərbaycanın bir qədər də yüksəlmiş olduğu yeni zamanı gətirənlərdən biri o özü idi. Bu yeni zamanın gəlməsinə Rəsul Rza ömrünün 50 ilinin təcrübəsini və mübarizələrini həsr etmişdi. Hərdən düşünürəm, dünyaya baxıb, olanları görüb, dünyanın qarışıq kağızları düşündürür məni. Deyirəm, bir ömrü də yaşayaydım bugündən belə, az olsun ya çox olsun. O qədər ki, görəydim, indilər necə dünən olur, kim sözünə sadiq qalır, alnı ləkəsiz qocalır, kim yel əsti, yetər, bəsdir, bəsdir deyib dönən olur. Kimlər necə yüksəlir, fikri ilə, əməli ilə, kimlər necə dırmaşır, vəzifəyə, rütbəyə, oldu, bəli, bəli ilə. Görəydim ki, dünyamız yaşamaq üçün darısqallaşır, yoxsa genişdən geniş olur. Necə planet yolu gün-gündən nöşləşir, hey gediş gəliş olur. İmkan üfüqlərimiz genəlir, daralırmı? Bu kiçik yer kürəmiz atom fəlakətindən can qurtarıb yenə də məhvərində qalırmı? Yer üzündə olurmu hamı insan qardaşı? Kəsilirmi dünyadan mənim, sənin qovğası, bizim, sizin savaşı? İnsan doyumluğunca görək varmı, su varmı? Hafif güllə səsləri, göy yaran gürültülər, körpələri yatmağa, dincəlməyə qoyarmı? Qalmışdırmı ehtiyac müdafiə sözünə? Qara duman çökürmü yenə dünya yüzünə? Necə izah edirlər, diabet, tərkənk nədir? Taun, nəfəs tənk nədir? 100 yaşlı gənclər necə? Əsrlərlə yaşamış gümrah qoca necədir? Ölüm, həyat vuruşu, canlılar xeyrinədir, yoxsa ki, heç necədir? Sərhəd dirəklərində
Qədim abidələr tək, xatirə lövhələri hər yerdə vurulubmu? İnsan yurdu hamıya dinc, fərəhli, sevincli yaşamalı olubmu? Bir ömür yaşayaydın hələ bugündən belə, ya az olsun ya da çox. İstəklərimi görmüş olmayacaqsan əgər, yarımçıq qalsa qalsın ömürdən səhifələr. O arzular insan qardaşlarıma qalsın yadigar. Yəqin bir gün görərlər bu kimi arzuların həqiqət olduğunu insanlar. Rəsul Rza 20-ci əsri adlayıb 21-ci əsrə çatmalıydı. Ömrü uzunu darısqallıqdan, qəliblərdən, çərçivələrdən qaçmışdı. Dürlü yasaqlar, çəpərlər, maniyələrlə mübarizə aparmışdı. Və son ən böyük mübarizəsi də sakini olduğu əsrin divarını yırtmaq, aşmaq idi. Ona görə də yeni əsrin bircə gününü də özünə bəs hesab eləyirdi. Tək bircə gün. Köhnə əsrdə, nimdaş əsrdə deyil, həmişə onu sıxmış əsrdə deyil, üfüqləri gep-geniş, ümidlər, arzularla dolu yeni əsrdə yaşanacaq bircə gün. Sovet zamanında, xaricə getgəllərin hələ qıt çağlarında Rəsul Rza Nəsiminin qürbətdəki qəbrini ilk ziyarət edən Azərbaycanlılardan oldu. Görünür təsadüfi deyilmiş, bu da bir qismətmiş. Nəsimi də şair nəvəsi Rəsul Rzadan 5 əsr öncə darısqallıqdan gileylənirdi, cahana sığmadığını bəyan edirdi. Rəsul Rza 20-ci əsrdə doğuldu, 20-ci yüzildə də həyatı başa çatdı. Ömür yolu bütünlüklə bu əsrə sığdı. Amma o, həyatının hər gününün minbir teli ilə bağlı olduğu bu əsrin deyil, daha sonra gələn zamanın balasıydı. Əslində o, görməyəcəyi 21-ci əsrin övladıymış. Rəsul Rza payına düşmüş vaxt kəsiyində sadəcə kirayənişinmiş. Rəsul Rzanın hər şeirinin sonunda o ədəbi örnəklərin yazılma tarixləri var. Amma o şeirlərdəki fikirlər, düşüncələr həmin tarixlərdən daha sonraya aiddir. Rəsul Rza köhnə Azərbaycanın deyil, yeni Azərbaycanın şairi idi. Babam avam idi, indiyə görə. Mən avamam sabaha görə. Babam olmasaydı, mən olmazdım. Ancaq qala bilmərəm babam kimi. Gələcək günlərə aparmalıyam mürəkkəb əsrimi. Gözlərinə baxmasan, gözləyimə gərəkdir. Adını çəkməz olsan, dinləyimə gərəkdir. Gözlərinə baxmasan, gözləyimə gərəkdir. Adını çəkməz olsan, dinləyimə gərəkdir. Saçlarımın ətrini duymaz olacaqsa, neyləyirəm Yasəmən? Əti saçına saçmır, saçlarımın ətrini duymaz olacaqsa, neyləyirəm Yasəmən? Əti saçıya saçmır, təbəssümün olmasa, neyləyirəm ki başqa? Dodaq qaçır ya qaçmır, təbəssümün olmasa, neyləyirəm ki başqa? Dodaq qaçır ya qaçmır.
Senden uzak olanda gecelerim uzanır, sana yakın olanda nitkim dilim kısalır. Senden uzak olanda gecelerim uzanır, sana yakın olanda nitkim dilim kısalır. Saçlarının etrini duymaz olacağımsa neyler inan görsemem. Atil saçımla saçma, saçlarının etrini duymaz olacağımsa neyler inan görsemem. Atil saçımla saçma, tebessümün olmasa neyleyirəm ki başka. Dudak kaçır ya kaçmır, tebessümün olmasa neyleyirəm ki başka. Dudak kaçır ya kaçmır. Dudak kaçır ya kaçmır. Resul Rıza'nın ata-babaları avam adamlar olmamışdılar. En azı ona göre ki bu nesil xan nesliydi. Resul 6 yaşındayken atasını itirdikten sonra dayısı Hüseyin Rızayevin himayesinde yaşayarak onun soyadını götürsə, sonra Rıza qalsa da əslində familiyası Məmmədxanlıydı. Atası İbrahim əyalətdə, Göyçayda yaşaya-yaşaya Rusça təhsil ala bilmişdi. Gözü açıq bir insandı və kəndin bütün yazı pozu işləri onun qələmindən keçdiyindən elə cəmaat arasında da Mirzə İbrahim kimi tanınmışdı. Avam olmamışdı Resul Rıza'nın ata-babası. Amma yeni zaman avam adlanmamaq üçün daha başqa keyfiyyətləri tələb eləyirdi. Yedi Çınar, yedi Çınar, yedi meydan, yaşıl çadır, yarpaqları ləçək-ləçək, budaqları esme külek, esme külek, birbirine deyip sınar, zümrüt gibi o yarpaqlar, çılpaq qalar. Yedi Çınar,
Getdik inan, getdim meydan, yaşıncadır yarpaqları ləçək-ləçək budaqları göyə çatır. Əsmək külək, əsmək külək, bir-birinə dəyib sınar. Zümrüt kimi o yarpaqlar çılpaq qalar, getdik inan. Əsmək külək, əsmək külək, bir-birinə dəyib sınar. Zümrüt kimi o yarpaqlar çılpaq qalar, getdik inan, getdik inan. Rəsul 1910-cu ildən idi və onun başlanan həyatı dəyişən, yeniləşən bir zamana düşürdü və sonrakı bütün ömrü ərzində həmişə qəlblərdən qırağa sıçramağa çalışan Rəsula ilk uşaqlıq əyyamlarından artıq Göyçay dar gəlirmiş. Əmisi oğlu, görkəmli yazıcı Ənvər Məmmədxanlı artıq ixtiyar çağlarında yada salırdı ki, günlərin birində Rəsulun təklifi ilə buralardan baş götürüb uzaqlara, hülyalar dünyasına, Türkiyəyə qaçmaq istəmişdilər. Uzun illər sıxdı məni, gah çəkmələrim, bəzən uzunu, bəzən eni ilə. Gah ötüb keçən ilə təəssüfüm, gah ümidim yeni ilə. Gah dünyanın dərdi səri sıxdı məni, gah corablarımın boğazı. Rəsul Rızanın ömrünə, zəka və duyğu bəhrələrinə illərin indiki ucalığından baxırkən, duyulan ən əsas həqiqətlərdən biri də budur ki, o mühitə uyğunlaşanlardan, onacan mövcud olan, başqalarının rahatca yaşadığı ab-ı havada ömür sürməyə asanca alışanlardan deyilmiş. O dünyaya özü mühit yaratmaq üçün gələnlərdən idi. Əlcəzairdə, geniş meydanda öldürdülər onu. Öldürdülər günün günorta çağı, minarədə əzan başlayanda. Arxası üstə yıxılıb qanlı döşəməyə, elə bil uzanıb qırmızı bayraq üstünə. Buğ yeri yenicə tərləyib, əlləri iri, qabarlı, gün yanığı ilə örtülü. Gözləri açıq iki dərin qan gölü. Yanında bir parça qanlı çörək, bugünün artıq gərək olmayacaq ruzusi. Döşəmədə çilik-çilik kuzədən tökülüb, qırmızı ilan kimi burla-burla süzülüb gedən qan qarışıq suyun izi. Əlcəzair meydanında günün günorta çağı öldürdü bir müsülmanı ultralar. Öldürən Avropalı gəlmə, mədəniyyət silahlı, qüdrət səngərli, ölən Afrikalı, bu torpağın balası yerli. Öldürən
gizlində oturub aşkarda işini görən general Salam, ölən tərsanə fəhləsi Əbu Zahid Səlman, milləti ərəb, dini müsəlman. Mən çoxdandır nə dinə qailəm, nə bir təriqətə, İnanıram duyduğum, anladığım həqiqətə. Gözlərimdə canlananda qanlı nəşin, uzaq Əlcəzair oğlu, qardaş Salman. Dedim, mən də müsəlmanam, müsəlman. Müqəddəs kitabların ata-babadan bəri başa düşə bilmədiyim sözlərini təkrarlamaqda yox. Vaxtlı-vaxtında dəstəmaz almaqda, gündə 5 rükət namaz qılmaqda yox. İtaət, səbr, dözüm və şükran dini deyil mənim dinim. Düşmana düşmanam, qənimə qənim. Mən də sənin dinindəyəm, qalib gələnə qədər mübarizə dinində. Azadlıq uğrunda lazım gələrsə, təəssüf etmədən ölmək. Vətən deyilən ana torpağı, qəlbimin duyğusu, gözümün ərşə çəkilən yuxusu, ömrümün az ya çox qalan günləri bahasına qorumaq dinində. Mənim dinimdir, sənin qəzəbin də, kinin də. Eşitsin yer kürəsi böyük anam, mən müsəlmanam. Cənazəni sükutla izdihamlı küçələrdən keçirib aparan, min ürəkdən qəzəb qığılcımı qoparan insanlar sırasındayam. Mən röyalarında gördüyün dünyanın vətəndaşıyam. Mən əli qabarlı, könlü qubarlı, sinəsində işıqlı günlərin həsrəti, ömrünün varaqlarında neçə əsrin dərdi, hər yəhudinin, hər bütpərəstin, hər xristiyanın, hər müsəlmanın qardaşıyam. Bakıya ilk gəlişində Rəsul 20 yaşındaydı. 20-ci əsrin 30-cu illəri başlanırdı və köhnə ədəbiyyatla yeniləşən, yeniləşməyə can atan ədəbiyyat yanaşıydı. Tək yanaşı da yox, çox cəhətdən üzbəyüz, qarşı-qarşıya idi. Köhnə ədəbiyyatın ağır şəkili canlı klassikləri də ortadaydı. Onların yolunu tutub gedən Rəsul yaşında olanlar da az değildi. Ədəbiyyatda ilk addımlarını atan, ucqardan nabələd Bakı mühitinə təşrif gətirən köməksiz, arxasız bir cavandan ötürü ayağının yer tutması, maniyəsiz irəliləyişi üçün bəlkə də ənənəvi cəryanın rahat axarına qoşulmaq münasib idi. Amma elə Bakı ədəbi mühitinə qatıldığı lap başlanğıc aylarda 1931-ci ildə Rəsul Rza Bolşevik yazı adlı şeirini qələmə aldı və dəliqanlıca öz ədəbi məsləki və məqsədinin yenilikçilik, çərçivələrdən aşaraq yeni üfüqlər fəth etmək olduğunu bəyan etdi. Bir səs deyir, Rza durma, Rza yaz, yaza yaz. Qarşı gündən gülümsüyən, yaraşıqlı yaza yaz. O səs, keçmiş yazlardan yox, gələcək yazlardan yazmağa çağıran səs, Rəsul Rzanın içərisindəki yenilikçi fəhmin və vaxtın səsi idi. Sonraki yarım əsrlik ədəbi yolu içərisində Rəsul Rza tənqidləri də, tərifləri də çox görəcək. Amma özünün görmədiyi, oxumadığı bir qiymət ki, həmin bolşevik yazından dərhal sonra yaranmışdı, mənə çox əziz gəlir. Yaşlı bir insan, köhnə ədəbiyyatın sadiq bir təmsilçisinin qiymətidir o qiymət. Hüseyn Cavidin Naxçıvanda yaşayan, müəllimlik eləyən, hərdən qələm təcrübələri yerli qəzetdə və bəzən də Respublika mətbuatında dərc edilən böyük qardaşı Şeyx Məhəmməd Rasizadə vermişdi o qiyməti. Belə yazırdı: gələcəkdə səndən çox şey gözlənir, ədəbi məsləkin bir gün izlənir. Rza durma, Rza durma, Rza yaz.
Qoca şair Şeyx Məhəmməd ilk qələm təcrübələrini oxuduğu, ona doğma olmayan üslubda yazan gəncin yolunun, məsləkinin bir gün izlənəcəyini, ədəbi mühitə yenicə atılmış cavanın bir gün özünün mühit yaradacağını Peyğəmbər bəsirətliliyi ilə sezmişdi. Ən sevimlisi isə budur ki, köhnə ədəbiyyatın təmsilçisi və məftunu olan bu insan yenini və cavanı qəlb genişliyi ilə qarşılamağa özündə qətiyyət tapmışdı. İllər ötəcək, Rəsul Rza məhz yenilikçi olduğuna görə, məhz köhnəlmişi rədd etdiyinə görə, məhz birovuzlaşmışdan imtinaya çağırdığına görə saysız hücumlara hədəf olacaq. Nə qədər gücünü, əsəbini aparacaq bu mənasız mübarizələr. Əslində mənasız da demək olmaz. Bu mübarizələr gərək idi. Bu mübarizələr olmasaydı, Rəsul Rza öz yolunu, üslubunu və ardıcıllarını müdafiə edə, qoruya bilməzdi. Bu mübarizənin özü yox, mübarizənin aparıldığı rəqiblər mənasız idi. Amma nə eləyəsən ki, onlar çox idilər, əksəri güc, səlahiyyət, nüfus sahibi idilər. Bir də Rəsul Rzanın apardığı yalnız ədəbi mübarizə deyildi ki, o ədəbiyyatda ən ciddi siyasi mübarizə aparan, qaranlıq mühit içərisində azad fikirliliyin işığının sönməməsinə, mərd sinəsini qabağa verərək çalışan nadirlərdən idi. O, mahiyyətcə çürük, gələcəksiz, ancaq nəhəng, gücü ipə sapa yatmayan Sovet rejimi ilə də mübarizədə idi. Bu gecədə yatmamışam, nə başım ağrıyır, nə xəstəyəm. Yatağım rahat, döşəmədən tavana qədər sükut var otağımda. Olsun ki, belə bir sükut içində bir gün bizimlə vidalaşmadan gedəcək dostumuz ürək. Ancaq bu deyil məni nigaran qoyan, bugün var olan bir gün yox olacaq axırısı. Məni yatmağa qoymur, dünyanın dərdi, torpağın ağrısı. Rəsul Rzanın ömür təqvimində 20-ci yüzildə Azərbaycanın taleyindən keçmiş mühüm olmuşların hamısının izi var. Talih sanki onu həmişə o vacib hadisələrin mərkəzinə, ən qaynar nöqtələrinə doğru çəkib. Hər yan qardır, meşə, budaqlar, yollar, evlərin üstü. Bacadan burula-burula qalxır, təzə qar kimi ağappaq üstü. Şaxta hərdən dəcəlləşir, qulağımı dişləyir, paltomun qoluna girir, yaxamla əlləşir. Ancaq elə bil hardasa, nəsə, bahar gəzir qışla nəfəs-nəfəsə. Bəlkə şaxtanın bir neçə saat sürən şiddəti, bəlkə qarların azalmış bərəkəti, bəlkə günəşin gündən-günə mehribanlaşan hərarəti həm sevinç, həm kədər verir, yazı gələn xəbər verir, qışı gedən xəbər verir. Bəlkə səbəb təqvimdir, bayaq qopardım mart yazılı varağı, bəlkə günortalar, sırsıralardan damcı-damcı tökülən bahar özüdür. Qar yorğanı deşib, axtarır həsrət qaldığı torpağı, gəlirəm mən deyə, xəbər olsun qoynunda mürgüləyən ota, çiçəyə, nigaranam mən, səndən yə. Bəlkə könlümə sevinç pıçıldayan bugünkü məktub, mənə bahar deyir ki, qarı meydan, hələ şaxtası xəncər, qışı unudub, deyən bahar yaxındır. Bahar yolu bir neçə gecə gündüz çöllərdə, meşələrdədir. Bəlkə də ona görə ki, bilirəm, anamın doğma ellərində, Aras Kür sahillərində indi qışın arxası yerdədir. Odur ki, qəlbimdə bahar sevdası, bahar nəfəsi,
Xatirimdə Alaçalpovun mülayim küləyi, dilimdə Noruz nəğməsi, axın-axındır. Şaxta mənə neyləyər, bahar yaxındır, bahar yaxındır. Rəsul Rza 30-cu illərin repressiya dəhşətlərini də görüb, 30, 40, 50-ci illərin mədəni quruculuğunun çətin və fərəhli gedişatının da iştirakçılarından olub. İkinci Cahan Savaşının odlu alovlu cəbhələrindən də keçib, 1944-45-ci illərdə İranda, Cənubi Azərbaycanda milli oyanışın, milli dövlət quruculuğunun fərəhini də əllə toxunacaq qədər yaxından izləyib. Təbii, bütün bunlar onun yaradıcılığında, solmaz şeirlərində də əbədiləşib. Lakin o illərin, o keçilmiş yolun elə həmin dövrdə yaranan şeirlərdən daha artıq bir faydası qazanılan ömür təcrübəsi idi. Həmin təcrübə, ömür yolunun bütün eniş-yoxuşu ilə bunca zənginliyi, uzun zaman keçişindən sonra həm arxada qalmış o dövrləri, həm də ümumən həyatı və insanları daha sərrast görüb anlamaqda Rəsul Rza'ya yardımcı oldu. Yarpaqlarında yumuşaq ipək yatan yer ağacı. Biri-birinə bənzəyən, bənzəməyən meyvəsi, çiçəyi, yarpağı olur hər ağacın. Gah çəkil olursan, gah ağ, qonur, gah qara tut, gah toxmaçar. Min illərlə oyanmaz yarpaqlarında ipək, onu biz səsləməsək, biz onu bəsləməsək. İnsan əli açmasa, bu sirriləri kim açacaq? Yarpaqlarında ipək yatan yer ağacı, gəl səninlə bir müddət yan-yana qalaq. Geçmişi yada salar. Mənim körpə vaxtımı, sənin körpə vaxtını, sənin ilk yarpağını, mənim ilkin öz əynimə biçilmiş köynəyimi, ilk dəri papağımı. Axı uzun illər mən böyüklərin biçildilmiş paltarlarını geymişəm. Köhnə, nimdaş, yer ağacı, gəl dərdləşək yavaş-yavaş. O sınıq budağın gövdəndəki çapıq kimdən qalıb yadigar, yer ağacı? Nələr eşitmisən, nələr görmüsən, qabığın olub cadar-cadar. Yadımdadır gövdənə Zəvyalov bıçağıyla adımı yazdığım, yadımdadır şimal budağından çəkdiyim sıyrım. Bəlkə indi sən də yoxsan, köksündəki yazı da, ancaq unuda bilmirəm o günləri də, kümçü qocadan yediyim ağır qapazı da. Bəlkə indi gövdən qonşun qar ağaçdan böyükdür, qapqaradır budaqlarının xırman kölgəsi, köklərin də yerin 7 qatını deşib, üstündəki yazının da kənarları qabarıb, köbərləşib, yazı qalıb yara çapıq kimi. Yer ağacı, yer ağacı, bəlkə indi yarpaqların titriyir, sızıldaşır, əsirlər əsim-əsim. Təpəsində hündürlüyü duyduğum, budağını sıyrım-sıyrım soyduğum yer ağacı. İstəyirəm sənsiz keçən günlərimi varaq-varaq açın. Neçə tanış biliş getdi o gündən bəri. Kimi ümumi, kimi xüsusi məzarlığa. Biri həkim yoxluğundan, biri həkim çoxluğundan. Ağır illər gəldi, dağdan ağır, sürgündən, dustaqdan ağır. Kiminin evinə gətirdilər yağı, əti, çörəyi. Kiminin bir loxma qara çörək üçün qabarladı əlləri, əyildi kürəyi. Töküldü ömrün yollarına gülüş qırıqları, göz yaşları. Güllə ayırdı bir-birindən neçə cəbhə daşları. Yollar uzandı, hər qarışı bir il boyu.
xatirələr soyutdu tez-tez neçə bayramı, toyu. Ancaq əlimiz soyumadı işdən, yaratmaqdan, qurmaqdan. Nə çıxardı gedər gəlməzlərə yas tutub durmaqdan. Neçə-neçə şəhər saldıq yeni yerdə, xərabələrdə. Neçə-neçə yol çəkdik, çox oldu ağır imtihan, çox oldu yüngül şirinlik. İnan mənə, gəl ağacım, nəsil-nəsil çoxumuz, bəli, əsl çoxumuz insandıq, insan qaldıq. Demirəm hamı, nə eləyirsən gəl ağacı, ağaçların arasında nər ağacı, nə eləyirsən, qurcalama, gəl keçib olanları. Rəsul Rızanın həyat yolu ağsaqqal müasirləri Cavid kimi, Seyid Hüseyin kimi, Salman Mümtaz kimi, taytuşlarından olan Müşfiq kimi 1937-38-ci ildə də qırıla bilərdi. Repressiyalar girdabı onu udmadı. Bu bəladan qurtuldu. 30-cu illərin Qarayaxa mətbuatında bircə qələm dostu haqqında da bircə əxlaqsız, namərd sətri görünmədi. Amma neçələrinin qələm yoldaşları haqqında xəlvətdə yazdıqları danoslar bir yana, o dövrün mətbuatında danosdan geri qalmayan, dünənəcən üzünə güldükləri neçə şairi, yazıçını diri gözlü məhvə yuvarlayan nə qədər riyakar yazıları da işıq üzü gördü. Rəsul Rızanın həyatı faşizmlə ağır dava illərində də bitə bilərdi. Sadiq dostlarından olan mənim də müəllimim Abbas Zamanov, Rəsul Rızanın qorxunç bir müharibə axşamında hər ehtimala qarşı vida məktubu yazaraq şüşəyə qoymasını, kiminsə rastına çıxacağı ümidi ilə dənizə atmasını da xatırlayırdı. Rəsul Rıza müharibədən də sağ çillə qayıdıb gəldi. 50-ci illərin ortalarınacan Rəsul Rızanın şeirləri, poemaları qədərincə idi. Kitabları çıxmışdı, yazdıqları dillərə tərcümə edilmişdi və Azərbaycandan qıraqlarda da imzası tanınırdı. Ömür yolu 37-də qırılsaydı da, müharibədə bitsəydi də. 40-cı illərin sonları, 50-ci illərin əvvəllərində Rəsul Rıza Mircəllat dediyi qəddar mərkəzi komitə katibi Mircəfər Bağırovun qəfil qəzəb tutmasına giriftar olub gedər gəlməzə göndərilsəydi də sağ qalacaqdı. Çünki o qələmi ilə elə bir ucalığa çatmışdı ki, onu fiziki ölümlə yox etmək mümkün deyildi. İstedadlı bir şair kimi 50-ci illərin ortalarına qədər o, ədəbiyyatın yaddaşında qalmaq haqqını artıq qazanmışdı. Amma Tanrı Rəsul Rızıya, yaradıcı üçün qınamayın məni, adi insandan qat-qat daha lazımlı olan uzun ömür də verdi. Rəsul Rıza yaşadı, 50-ci illərin ortalarından 20-ci yüzilin sonuna qədər 30 ilə yaxın bir yol keçdi və ədəbiyyatın yaddaşında yox, hər günündə daim yaşayacaq Rəsul Rızanı yaratdı. Rəsul Rızanın 1950-ci illərin ortalarına qədərki yaradıcılığı, o mərhələdən sonra başlanacaq böyük yaradıcılığı üçün bir hazırlıq mərhələsi imiş. Rəsul Rıza məhz yaradıcılığının və şəxsiyyətinin bu mərhələsi ilə mühit yaradıcısına, məktəbə çevrildi. İzigimin qaşı firuzədəndir, könlüm açılmayır, bugün nədəndir? Yaman gündə dost əlindən bərk yapır, dünyanın həvəsi keçib gedəndir.
Məbəd anlayışı ilkin olaraq yada ehkamı salır. Rəsul Rızıya Azərbaycan gəncliyi artıq 20-ci əsrin 60-cı illərində məbəd kimi baxırdı. Lakin Rəsul Rıza məbədi o nadir məbədlərdən idi ki, ehkamları, basma qəlib düşüncəni rədd eləyirdi. Onun nə şeirində, nə yaratdığı mühitdə ehkamçılığa yer vardı. Rəsul Rıza şair idi. Peşəsi şeir yazmaq idi. Amma böyük ölçüdə şeir də, şairlik də ondan ötürü vasitəyə çevrilmişdi. Özünün xalqçılıq, vətənçilik, Azərbaycançılıq, türkçülük fəlsəfəsi və konsepsiyasını gerçəkləşdirməkdən ötürü münasib bir vasitəyə. Rəsul Rızada dünyanın çox ölkəsindən Azərbaycan ədəbiyyatına və Azərbaycan xalqına doğru uzanan yollar qovuşurdu. Rəsul Rıza yalnız Azərbaycan şairi deyildi və artıq Sovet zamanlarında o, Türk dünyasının böyük və ortaq şairləri mərtəbəsinə ucalmışdı. ...1981-ci il aprelin 1-də vəfat edən Rəsul Rızanın 90 yaşı 20-ci yüzilin bitəcəyində tamam oldu. Rəmzi və qanuna uyğun deyilmi ki, Azərbaycanın yox, bütün Türk dünyasının olan Rəsul Rızanın bu yuvarlaq il dönümünün bayram edilməsi, nə uşaqlıq illərini sürdüyü Göyçayda, nə şöhrətlərinin şəhəri Bakıda, nə ümumiyyətlə Azərbaycanda başladı. Bu söz və türklük bayramı Ankara'da, İstanbul'da başladı. Türk dünyasının paytaxtı sayılası o şəhərlərdə başlanaraq oradan Azərbaycana gəldi. Rəsul Rıza Azərbaycan dilinə ən böyük xidmət göstərən insanlardan oldu. Onun şeiri dilimizin qoruqlarından idi. Gənclik çağlarında vurtut 23 bahar yaşamış Asəf Zeynallı Rəsul Rızanın sözlərinə bir mahnı yazmışdı. Sərhəd bəkçisi. Rəsul Rıza özü də illər sonra bir sərhəd bəkçisinə, dilimizin sərhədlərinin keşiyini çəkən bir əskərə döndü. Azərbaycan şeir dilinin ifadə imkanlarını genişləndirdi. Dilimizin ərəb-fars lisanlarının qəliz qatışıqlarından təmizlənməsi yolunda ardıcıl iş apardı. Rəsul Rıza Azərbaycanın bütün tarixi boyu sönməmiş, səngiməmiş etiraz ədəbiyyatının 20-ci yüzilin ikinci yarısında Sovet ideoloji maşınının ən mənəm-mənəm çağlarında ən cəsur təmsilçisi oldu. Senzura barılarının qat-qat, lay-lay yolu rizi bağladığı çağlarda Rəsul Rızanın Sovet Azərbaycanında, Azərbaycan dilində dərc etdirdiyi yüksək bədiliyi, yüksək inqilabçılığına qovuşmuş mərd şeirləri yatmış qafaları oyadırdı. Onsuz da oyaq qafaların ümidsizliyə qapılmasının qarşısını alırdı. Rejimin kökünə, təməlinə balta çalırdı. Azərbaycan insanında istənilən ən güclü görünə bilən şərin mahiyyətdə süst, lax olduğuna, istənilən ən zəif kimi görünən, sozalan işıq təsiri bağışlayan haqqın isə gec-tez mütləq qalib gələcəyinə inamı artırırdı. Rəsul Rıza səmt küləyi idi. Tək ədəbiyyatda deyil, mədəni və ictimai siyasi həyatın ən çeşidli sahələrində zövqün, səviyyənin ən başlıca məhək daşlarından, meyarlarından idi. 1930-cu, 40-cı, lap elə 50-ci illərdə olduğu kimi istəməyənləri, badalaq vuranları, düşmənləri az deyildi. Özünün və xəttinin düşmənləri. Amma dostları, silahdaşları, məsləkdaşları da vardı. Sağ yanında Nigarı vardı, sol yanında Anarı vardı. Çiyin-çiyinə durduğu Ənvər Məmmədxanlısı vardı. Çevrəsində Cəfər Cəfərovu, Sabit Rəhmanı, Qara Qarayevi, Niyazisi, fikir, əqidə, zövq, mübarizə yoldaşları vardı. Bir də cavan çiyindaşları, onu candan sevən gənc dostları vardı. Ona görə də Rəsul Rıza və onun mənsub olduğu dalğa güclü idi. Bu müqtədir dəstə yenilməz idi və bu möhtəşəm axın Azərbaycanı 21-ci əsrin
üfüqlərinə doğru aparırdı. Babam olmasaydı, mən də olmazdım. Ancaq qala bilmərəm babam kimi. Gələcək günlərə aparmalıyam mürəkkəb əsrimi. Yarpaqlar gecə töküləydi, töküləndə. Gündüzlər görməyeydim onların budaqdan üzülüb düşdüyünü. Ürək ağrısıyla duyuram hər yarpağın ayrı-ayrı üşüdüyünü. Əvvəl titriyir, bir an sanki asılı qalır, ayrılmaq istəmir budaqdan. Xəfif bir yel qırır onların iqtidarını. Yavaş-yavaş, hərlənə-hərlənə enirlər qırmızı ya sarı. 1, 5, 100 minlərlə əlvan bir qumaşla örtürlər yolları. Baxa bilmirəm yarpaqların səssiz ölümünə. Bu həzin, bu gözəl ölümü görəndə xəyalımdan qaynar acı bir nəfəs kimi həyat lövhələri keçir. Aləm gözümdə dəyişir. Çılpaq budaqları görürəm yaz başı. Sonra körpə yarpaqlar, sonra aləm yamyaşıl, sonra bir fəsil, 2 fəsil sürən yaşıl günlər, yaşıl gecələr, sonra yarpaq dökümü, həyat, ölüm, dönüş, yenidən doğuş, əbədi mübarizənin son hökmü. Rəsul Rza Füzulini sevirdi, Nəsimini sevirdi, Aşıq Ələsgəri sevirdi, Mirzə Ələkbər Sabiri sevirdi. Keçmişimizdə yaxşı olan hər şeyi sevirdi. Belə bir vacib həqiqəti dərk etmişdi ki, adamın gərək babası ola. Amma daha vacib həqiqət Rəsul Rzadan ötürü o idi ki, gərək hər insan babasını yaxşı tanıya, babasından öyrənə, amma babasından da irəli gedə. Azərbaycanın ilk milli ensiklopediyasını yaradırdı ki, bu xalq babasını yaxşı tanısın və olduğu kimi tanısın. Yaradırdı ki, bu xalqın nəhayət ki, doğru düzgün tarixi yazılsın. Təzə əsrə istiqamət götürmüş xalq öz keçmişindən bixəbər qalmasın. Rəsul Rziya həmin ensiklopediyanı başa çatdırmağa imkan vermədilər. Onun başladığı və 20-ci əsrin 70-ci illərində üzə çıxmalı və daha yüksək inkişafı təmin etməli işlər 20-30 il geri atıldı. Amma Rəsul Rzanın ensiklopediyada başladığı işlər nəticəsiz də qalmadı. Onun qığılcımı artıq çox beyinlərə dağılmışdı və əslində ömrü boyu Rəsul Rza üçün ən mühüm olan elə ondan saçıb beyinlərə, ürəklərə düşən, sabah alova, ocaqlara çevriləcək qığılcımların varlığı idi. Rəsul Rzanın kitablarını vərəqləyirəm. Tək bu gün indi yox ki, tez-tez açıram onun cildlərini. Müdrik bir dostla söhbət etmək, dərdləşmək, güc, işıq almaq üçün açıram həmin kitabları. Nə əlimdə silah var, nə fikrimdə ölüm. Mən insanam, sinəmdə döyünür sadə bir ürək. Məhəbbətə açıqdır könlüm. Mən insanam, xalq sevincini, dərdini bacardığım kimi yazanam. Mən arzu oğlu, ümid oğlu, qələbələr atası, gələcəyin babasıyam. Mən bugünün müjdəsini sabaha aparasıyam. Gəzib, gəzib dərələri, düzləri, nə durmusan, dincəlmisən gilavar, vətənimin bu mehriban qoynuna,
hoş gelmişsen Gilava Bəsil değiştikçe havalar könlümüze nəğmə düşsün ilk bahar Sen de koşul bu nəğmənin səsinə Ay Gilava, ay Gilava Bir dəfə Rəsul Rza ilə Nigar Rəfibəylinin həyatda və ədəbiyyatdakı ləyaqətli davamı Anarla Buzovnuya getmişdik. O bağa ki, Rəsul Rzanın ömrünün neçə yayı orada keçmişdi. Neçə şeirini dənizin lap sahilindəki bu xudmani bağın sakitliyində qələmə almışdı. Çoxdan kimsənin gəlmədiyi bağ, suyu qurumuş çay yatağı kimi qüssə gətirirdi. Köhnə rəfdə uzaq illərin təzə jurnalları, qəzetləri, haçandan bəri qata açılmamış kitablar, Rəsulla Nigara müxtəlif şəhərlərdən gəlmiş məktublar. Bağın sahibləri yox idilər. Sabaha çıxıb getmişdilər. Kimsəsiz bağın sükutunu yaxın dənizin səsindən başqa pozan yox idi. Nə deyirdi dəniz? Bizdən 10 illərcə əvvəl elə bu bağda, belə səssiz, sakit axşamlardan birində Rəsul Rza da dənizin sakitliyi dağıdan xışıltısı, pıçıltısını dinləyirmiş, danışırmış onunla. Pəncərəmi açmışam dənizə, səhər hələ yoldadır. Ay gecənin üfüq qapısında qarovuldadır. Dəniz də oyaqdır. Nə gözümdə yuxu var, nə kimir. Sahil boş, dəniz doludur. Dənizdə dalğalar kimir. Suya baş vurub qalxırlar, boylanırlar tez-tez. Yəqin onlar da səhər üçün darıxırlar. Bir axşamınmı, bir gecəninmi sakitliyində dənizlə təkbətək qalan Rəsul Rza belə yazırdı. Dəniz kimi, dənizin dalğaları kimi hər gəlməmiş səhərdən ötürü darıxan, hər gedən günün ömürdən getdiyini bilə-bilə yenə növbəti səhərə can atan Rəsul Rza hər halda son böyük arzusuna çatdı. O, 21-ci əsrdədir. Bu əsrə bizdən də əvvəl gəlib. Diri şeiri ilə, canlı sözü ilə, bugün yaranan çox sözdən daha təravətli və gələcəkli sözü ilə 21-ci əsrin sakinidir Rəsul Rza. Göydə bulut oynayanda Həm o yanda, həm bu yanda Göydə bulut oynayanda Həm o yanda, həm bu yanda Dalğaların mən sənə heyranam dəniz Anam dəniz, anam dəniz Dalğaların qaynayanda mən sənə heyranam dəniz Anam dəniz, anam
Bu da onun sözləridir. Mən dənizdən nə istəsəm alaram, balıqdan tutmuş şeirin möcüzəsinə qədər. Mən dənizə nə verirəm? Heç nə. Mən dənizsiz qala bilmərəm, dəniz mənsiz keçinər. Dəniz sənsiz qaldı ustad. Kədərlidir, amma neyniyəsən ki, doğru sözmüş. Dəniz sizsiz keçinir. Biz ki, sizsiz keçinə bilmirik. Siz özünüz də dənizmişsiz ustad. Hamımızın dənizi. Ötmüş günlərin və yeni başlanan minilin dənizi. Dənizi axıracan kəşf etmək mümkünmü? Böyük ustad Rəsul Rıza, məgər dəniz həmişə diri deyilmi? İlk gəncliyində Rəsul Rıza Bakıya pənah gətirdi. Burada şöhrətini tapdı, sözü ilə Azərbaycanı fəth etdi, dostlar qazandı, ardıcılları yetişdi, dünyada tanındı, bir kitabxana dolduracaq qədər kitablar doğurdu, yüksək vəzifələr tutdu, dövrün, dövlətin nəvazişlərini gördü, ordenlərə, medallara layiq görüldü. Amma xoşbəxt oldu mu Rəsul Rıza? Mahiyyəti bunca sərrast duyan, belə geniş təfəkkürün sahibi, həyatı və insanları bunca dəqiq görən, o cür bəsirətli gözlərin yiyəsi, hər zaman həmdərd olmaq yanğısı ilə yaşayan şair xoşbəxt ola bilərmi heç? Xoşbəxt bizik, Azərbaycandır, millətimizdir ki, Rəsul Rızamız vardı. Xoşbəxt bizik, Azərbaycandır, millətimizdir ki, Rəsul Rızamız var. Xoşbəxt bizik, Azərbaycandır, millətimizdir ki, Rəsul Rızamız həmişə olacaq. Böyük millət olmağın mübarizəli yolu davam etdikcə Rəsul Rıza yaşayacaq, bizimlə qalacaq və həmişə də mübarizənin ən ön sıralarında olacaq. Hörmətli dinləyicilər, axşam görüşlərinin böyük Azərbaycan şairi Rəsul Rızaya həsr edilən buraxılışı sona çatır. Mən hamınıza uğurlar diləyirəm, salamat qalın. Verilişi Rafail Hüseynov hazırlayıb. Akşam görüşlerine, akşam görüşlerine